اللهم صل على محمد وآل محمد وعجل فرجهم. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيب إله العالمين طبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد صلى الله عليه وآله وسلم وآله الطيبين الطاهرين bağışlayan ve mehriban Allah Tebarek ve Teala'nın adıyla Kur'an-ı Kerim'de okuyoruz. Şehrur Ramazan ellezî unzile fîhil Kur'an huden linnâsı ve beyinatı minel huda vel furgan. Mübarek Ramazan aydı ki Allah Tebarek ve Teala bu ayda Kur'an-ı Kerim'i nazil edir. Ta inki insanlar hakla batılı ayırmaqdan ötürü bu Kur'an'dan bəhrələnə bilsinler, Allah'a iman gətirib, onun göstərişləri, əmirləri və eşqi, ədaləti əsasında fərdi və ictimai həyatların, cəmiyyətlərin bərpa eləyə bilsinlər. İnşiqaq surəsinin davamında Allah təbarək və təala insan həyatının bütün qeyri-insani varlıqlarda kimi mərhələ-mərhələ Allah Tebarek ve Teala'nın tam müdiriyeti ve perverişi ve malikiyeti ve mütlak kudreti sayesinde bir merhaleden diğer meleğe kesmesine işare olunur. Oxşatma şeklinde, mesela güneşin batması, sonra yavaş yavaş ayın çıxması, sonra ayın yavaş yavaş böyümesi, sonra ayın da batması ve təzədən günün, günəşin nuraniyyəti. Belə bir seyr, hərəkət insan hayatında olduğu kimi başka varlıqların da hayatında var ve Allah Tebarek ve Teala İnşiqaq, parçalanma, yarılma, tikə-tikə olma ki, aləmi, kainatı günün birində bu cür dəyişəcək və parçalayacaq və təzədən qurulacaq. O surənin davamında Allah Təbarək və Teala insanı qəflət yuxusundan ayılmaqdan ötürü və onu bu dünyada maddi aləmdə, müvəqqəti aləmdə ilişib qalmamasından ötürü müxtəlif misallar, müxtəlif oxşar nümunələr çəkir, qeyd edir ki, insan bəlkə ayıldı. Bu minvanla biz yenə də bu surənin növbəti ayələrinə, yəni 16, 17, 18, 19-cu ayələrdə varlıq aləmində seyr eləyən günün, ayın batıb çıxması ilə onların da hərəkətlərinin, onların da seyrinin Allah Təbarək və Teala'nın nəzarəti altında, onun əmri ilə olmasına işarə olunur və inki insan bütün bunlara baxıb öz həyatını qiyamətə qədər necə yaşamaqlarını, dünyada hansı əməllər üzrə proqram qurub, ta inki əbədi aləmə daxil olmaqlığında təfəkkür eləsin və əməlləri bu aləmin
məhkəməsində, əzəmətli məhkəməsində Allahın buyurduqları ilə uyğun gələ bilsin. Zalimin eşqi ilə yox, sekularizm və insanları şeytani yola tərəf aparan və azdıran bəşər qanunları ilə yox, qərbin puç ideologiyaları ilə yox, bütün bəşəriyyətə nicat verən Qur'an-ı Kerimlə, İslamla, Peyğəmbərlə, Əhl-i Beyt Əleyhisselamın məktəbi ilə insanlar nicat tapa bilərlər. Bu minvanla biz bu ayələrin tilavətini oxuyub mənalarına baxırıq, sonra isə onu insan həyatında necə tətbiq olunmasına diqqət edirik. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. فلا أقسم بالشفق والليل وما وسق والقمر إذا اتسق لتركبن طبقا عن طبق. الله تبارك وتعالى مخصوص bir məqamlara bu surədə, bu ayələrdə bir and içir, təkidlə ki, insan bilsin ki, mövzu nə qədər mühümdir, bilsin ki, Allahın əmri və onun göndərdiyi hüquq və qanunların cəmiyyətdə tətbiqi nə qədər mühümdir və illa insan əgər qəflət həyatında yaşasa, özünə zülm edir. Buyurur, xeyr, and olsun qrupdan sonraki məğribin qırmızılığına, yəni şəfəqə gün batanda insan əgər dəniz üzərindən görsə ya düzənlikdə, səhralıqda diqqət eləsə, gün batandan sonra o məğribin qırmızılığı, günün qırmızılığı qalır qan rəngində. Ona deyərlər şəfəq. Allah o məqama and içir. Və and olsun gecəyə və gecənin topladıqlarına, o şəfəq gün batandan sonra artıq gecə qaranlıq düşür, Allah o gecəyənin özünə and içir, öz qüdrəti ilə yaratdığı bu nizami seyri aləmi kainata, gecənin də içərisində nələr var? İnsan özü və digər məxluqatlar gecə halında artıq sakitləşirlər və bir yerə yığışırlar. Ora-bura yayılmış canlılar bir yerə toplaşırlar. Allah onlara da and içir. Növbəti andda yenə buyurur, bu andlar bu cümlələrin, bu sözlərin, bu mətləblərin hamısına aiddir. Və and olsun hilal halında tədriclə nuru kamilləşməkdə, bədirlənməkdə olan aya ki, yəni gecə ki düşür, o gecənin qaranlığında Allah təbarikə və təala bir nurani bir planeti yaradır. Əlbəttə bu nuraniyyət ayın özündən deyil. Ay bir torpaqdır, bir planetdir, yerdən də hələ böyükdür və gecə olanda günün o biri tərəfinin işığına üzün tutduğuna görə fiziki nöqtəyi nəzərdən günəşin nuru düşür aya və ay işıqlanır. Allah həmin hadisə əgər biz gündüz ayda olsaq, yer kürəsində günəşin işığı düşəndə gecə biz aydan nurani şəkildə görərik. Hər halda Allah təbarikə və təala zahiri qəziyyəni, zahiri hadisəni üçün gecə ay nurani görülür, o ayın artıq kamilləşməsi, bütövləşməsi xüsusi bir nurani var. Allah o hərəkətə and içir, o nura and içir ki, sən, mən, bəşər oyansın,
Ve bilsin ki hesap kitabı var. Bilsin ki kanun kanunu ilahidir. Adalet adaleti ilahidir. Boş boş cefeng cefeng insanların ideolojisiyle yaşamak insanları zelaletten başka hiçbir şey yaparmır. Eğer dünyada böyle bir ideolojiye Allah'ın koyduğu hukuk ve kanunlar berpa olubsa Allah and içir. Yani olardı mühim. Ve 19. ayede sonuncu ayede ayın gecede muhtelif o gecelerde hal bahala düşmesine ve nihayet bir yere gelip çatmasına ki evvel büyür, bedirlenir, tam olur, sonra yavaş yavaş artık geçir, ondan sonra tezeden güneş çıkır ve aynı hadiseler gece gündüz insan hayatını da özüyle aparır. İnsan elə bilir ki neçə il yaşadı, halbuki həmin gecə gündüz ayın günəşin varlıq aləmində Allahın hikməti ilə qoyduğu bir hərəkətdir. İnsan əslində bir gün yaşayır, bu dünyada bir saat yaşayır. Amma onun başını qatmaqdan ötürü vaxtın tənzimləyib ilahi hüquq və qanunlar əsasında o yaradılış qanunlardır ki, insan yatmalıdır. Və illə nə ay olardı, ya gün olardı, heç ay olmaz. Ya ay olardı, gün olmazdı, həmişə insan qaranlıqda yaşayardı. İnsan bədəninin geciyə və gündüzə ehtiyacı olduğuna görə gecə ilə gündüz arasında olan məsafədəki, məsələn, 24 saat ölçü vahidləridir. İnsanın bədəni istər-istəməz yorulub yatmağına görə buna gecə lazımdır. Bütün bu proqramlar hamısı insan yaranmamışdan əvvəl Allah Təbarək və Teala varlıq aləmində yaradır və insan üçün belə bir nemət süfrəsi açır. Bu harınlamışların, bu Allahın nemətindən qəsbkarcasına özünə yığıb xalqına, elinə, obasına, müsəlmanlara zülm eləyən və tüğyan eləyən zalimların horullamasına baxmayın. Bunlar Allah dərgahında ən bədbəxt və ən cəhənnəmin ateşinə məhkum olan insanlardılar. Amma özləri bilmirlər. 5 gün, 3 gün öz başların qəflətdə keçirdəcəklər, sonra elə bir günə düşəcəklər ki, Allah bəndələrinin ayaqlarına düşüb yalvarmağa hazır olacaqlar ki, ahirət aləmində bizi bağışla. Amma orada bağışlanmaq yoxdur. Allah sonda and içir ki, və bütün bu andlardan sonra, 3 dəfə and içəndən sonra buyurur, şübhəsiz siz haldan hala düşəcəksiniz. Lətərkəbunnə təbəqən ən təbəq. Bir haldan o biri hala düşəsiz. İnsan həyatı nə cürdür? İnsan yox idi. Allah onu bu dünyaya gətirir. Cismin gəlir, torpaqdan xəlq edir. Sonra bir ana, bir atadan, bir valideyindən onu haldan hala gətirir. Əvvəl hansı halda olur? Valideyn heç evlat haqqında düşünmür. Evlənmək haqqında düşünür. Ailə qurur. Və bu ailənin nəticəsi insan ana bətinində dünyaya gəlir. Orada başlayır haldan hala düşməyə. Bir ay, iki ay, gecə, gündüz, günəş, ay bir-birin bu şəfəq, bu nur əvəz elədiyicən insan da əvəz olunur. İnsan həyatı bu cür. Haldan hala, Allahın təkamil yolu, Allahın öz qüdrəti əsasında və onun qoyduğu təbii və qeyri-təbii qanunlar əsasında insan gəlir, insan İslamı qəbul eləyir və Allaha tərəf gəlir, sonradan dünyadan gedir, bərzəxə daxil olur və əbədi bir aləmə daxil olacaq qiyamət və onun
qiyamətdə təyin elədiyi behişt və ya cəhənnəmin qapısının ağzına kimi gedəcək və bu yol içi, bu təkamül içi insan bu ömrünün neçə günün gedəcək, hələ onu özü də bilmir. Bütün bunların hamısı eyni ayla günəşin bir-bir batıb çıxması, gecənin gündüzü yaranması və orada olan hadisələr, proseslər insan həyatı da bu cürdür. Allah təbarək və təala bu antlardan sonra nəyi sir bəyan eləsin ki, insan nəyə arxa insan? Sən daimən necə ayla günəş hərəkət etdiyi kimi sən də Allaha tərəf getməkdə təkamüldəsən. Əvvəl uşaq idin, köşə idin, yeriyə bilmirdin, əlin, əyağın yerində durmurdu, dişin yox idi. Sonra biz səni təkamülə gətirdik, sənə nur verdik, səni böyütdük, sən böyüdün, mənim neymətlərimdən istifadə elədin. Qolun zorlandı, əyaqların yer tutdu, ruzumdan istifadə elədin. Mərhələ-mərhələ inkişaf elədin, amma gəlib bu mərhələdə Allahı yadından çıxartdın. Bir mənzildən o biri mənzilə, bir ildən o biri ilə sən Allaha tərəf gedirsən, sonda Allahın qoyduğu bu təkamil yolunda bərzəx aləminə istənilən anda daxil olub artıq batarsan, bərzəx aləmində artıq gün yoxdur. İnsan bu gözün günəş çıxan, ay çıxan dünyaya yuman kimi düşür qaranlıq səhraya. Orada bu günəş, bərzəx aləmi bu anda bizim önümüzdədir. Yəni bir pərdə var bizlə onların arasında. Amma onlar bu günəşi, bu ayı görə bilmirlər. Onun nurundan istifadə eləyə bilmirlər, bəhrələnə bilmirlər. Bizi görə bilərlər, amma onun nurundan bəhrələnə bilmirlər. İxtiyarları yoxdur. Bəziləri min illərlə, milyon illərlə bərzəx aləmində qaranlıqdadılar, cəhənnəm ateşindədilər nur, ruhları. Amma bəziləri nurun içərisindədilər, hər yer onlar üçün aydınlıqdır. Amma onlar nədir? Onlar insanın bu dünyada yığdığı iman, Allaha olan eşqi, məhəbbəti ki, o aləmdə artıq insan özü ilə aparmalıdır onları. Ya özündən qabaq orada yaşanan mərhələni keçməkdən ötürü və qiyamət səhrasında nəticə xoşbəxtlik və həyata çatmaqdan ötürü o qaranlıqları da arxada qoyub təkamülə tərəf getməkdən ötürü gərək insan öz ixtiyarı ilə buradakı hərəkətlərində şeytanla, şeytan sifətlərlə ya nəfsinin o müsibətli halətləri ilə, keçməkeşi ilə mübarizə aparsın. Və əgər mübarizə apara bilsə, xalis iman gətirəcək. Xalis iman da nədir? Xalis iman budur ki, insan ola bilər hansısa mərhələdə günah əhli olsun ömrünün bir mərhələsində. Amma elə ki, ayıldı və tövbə elədi, artıq istər-istəməz bunun əsəri axirət aləmində insanı ateşin içərisindən çıxartdı. Və əgər tövbə eləyəndən sonra Allahın qoyduğu hüquq və qanunlar, yəni müsəlman olandan sonra, əsl müsəlman, əsl mümin iman gətirəndən sonra Allahın qoyduğu qanun və hüquqları fərdi və ictimaiyyətdə tətbiq eləmək yolunda mübarizəyə qalxa bilsə, müqavimətə dura bilsə, Kərbəla məktəbinin, Aşura məktəbinin prinsiplərini önəmli tutub zülm və zülmkarlıq, fasıq və zalimlara qarşı mübarizə bayrağının altında dayana bilsə, insan bağışlanacaq, onun bu əməli salih əməldir. Hətta Allah təbarək və təala Qur'an-ı Kərimdə Furqan surəsinin 70-ci ayəsində indi qeyd olunacaq, onun günah əməllərini ki bağışlayır, onun yerinə savab və mükafat əməli yazır. Oxuyur Qur'an-ı Kərimdə Əuzü billahi minəşşeytanirracim yuzaafu lehul əzab yevmel qiyamə.
Zalimlar, zulümkarlar, fasıklar, diktatorlar, yazitler, zamananın şümirleri ki insanların menevi ve maddi cihetten bütün şəxsiyyətin aradan aparırlar ve zulüm edirlər. Onların hakkın paymal edirlər buyurur ki ve onların da nökərləri onlardan ötürü əzab getdikcə artacaq. Ve yəxludu fihi muhanen ve əzab artmaqdan əlavə bu insanlar bu cehennemin ateşin içerisinde ebedi olacaklar ve zelilane şekilde, xar şekilde. Çünkü onlar bu dünyada öz halkın kolu zorlar yüzünden zelil kimi saxlayırdılar. Ne diye? Zelil kimi, kul kimi. Onların çörəyini kəsirdilər, onların suyunu kəsirdilər. Onlara haqqı olan neftin, qazın, ilahi nimetlerin paylaşmasında insanlar kənardadır. Bir dəstə harınlamış və insaniyyət sifətindən çıxmış, heyvaniyyət aləminə qərq olmuş, zülüm və zülümkarlıqla hakimiyyətin, diktatorluğun saxlayan bir mövcudatlara çevrilmiş bir məxluqatlar olurlar və onların da yeri əbədi cəhənnəmdir. Onlar əbədi qalacaqlar özdə zəlilana şəkildə. Çünki xalqa zülm eləyirdilər, aşıqlara zülm eləyirdilər, Allahın gözəl bəndələrinə, hüseynçilərə, Kərbəla məktəbinin aşıqlərinə, mübarizlərə, müqavimətlərə, daxildə, xaricdə adam göndərirdilər, tuturdular, asırdılar, kəsirdilər. Pıl verirdilər, onları tutuzdururdular, nə qədər aparıblar xaricdən igid qeyrətli oğlanlar aparıb, zəlil eləyiblər, qul kimi əlin qolun bağlayıblar, onlara olmazın zülümün veriblər. Bunların hesab kitabı var. Siz əbədi ateşin cəhənnəmində zəlilanə şəkildə yanasınız. Quran-ı Kerim buyurur, Allah buyurur. Məcər İlla, məgərin ki gələsiz, hürr olasız, hürr ibn-i riyah olasız. Məgərin ki gələsiz, muxtar olasız. O elədiyiz zülümdən, düşdüyüz qəflət vadisindən, istər zalim rəhbərlər olsun, istər onların qulbeçələri olsun, onların çomaq vuranları olsun, onlara yaltalıq eləyənlər olsun, müsəlman, qeyri-müsəlman, əgər tövbə eləsələr, İllellezine illa men tabe. Həmin ayənin sonunda buyurur. Məgərin ki peşman olasız, ilahi qələt eləmişəm. Başıma daşdan daş düşüb. Mən kiminsə həqqin tapdalamışam. Mən kiminsə ailəsin uşağın gözü ağlar qoymuşam, kimisə zindana atmışam, kimisə pul verib onları əziyyətə salmışam, kimisə təqib eləmişəm, kimisə çürəyin əlindən almışam, kimisə hansı gəncisə, hansı cavanısa yolundan azdırmışam, fitnə fəsad meydanları açmışam, kazinolar açmışam, qumarxanalar açmışam, bunların hamısını tövbə eləyə gərək o meydanda şeytana yer açan zalimlar və onların nökərləri, qol çomaqları tövbə eləsələr və möminlər də ki onlara allansalar, onlarla bir yerdə olsalar, onları tərifləsələr, onların dəstəsindən çıxmaqdan ötürü illa mən tabə. Tövbə eləməlidirlər Allah dərgahına, tövbə qüsulu ilə və amənə Allahın buyurduğu bütün hüquq və qanunları, ədalət nizami hüquq sistemi ilahini, necə bugün vilayəti fəqih, neçə min milyonla şəhid verib, gəlib belə bir cəmiyyəti qurublar, Quran üzərində Peyğəmbər Əhl-i Beyt əleyhissalamın məktəbinin prinsipləri üzərində iman gətirələr və əmilə əmələn salihan və əməli salihlər ilə maşallah, hədəfi fədakarlıq, hədəfi Allah yolunda Quran, Peyğəmbər Əhl-i Beyt məktəbinin prinsipləri, cavanlar, alimlər, ziyalılar, tüm bunlar hamısı bir yerdə Allah'ın nimetleri esasında gelsinler, Allah'ın koyduğu prinsip üzerinde, kanun üzerinde, kanun vericiliği təyin eləsinler, bunlar hamısı əməli salihdir.
Belə olan halda nə olur? Belə olan halda Allah Tebarek ve Teala buyurur ki, فَاُولَٰئِكَ bundan əlavə يُبَدِّلُ اللّٰهُ سَيِّئَاتِهِمْ حَسَنَاتِ Bu da xüsusi Allah'ın bir mərhəməti ve bərəkətidir. Allah buyurur ki, biz onların Allah Tebarek ve Teala onların o keçmişdə ki, günah kazanmışdılar, cinayet eləmişdilər ve insanların hakkın, hüququn tapdalamışdılar, günah batalığasında içmişdilər, batmışdılar. Bunlar gəlirlər əməli salihlə, o insanlardan üzr istəməkliklə, onların həqqini qaytarmaqlıqla, gecələr, gündüzlər nalə eləyib Allahın səcdəsinə düşməkliklə və mübarizə, müqavimətlə Kərbəla məktəbin, Aşura məktəbin, Əhl-Beyt məktəbinin bərpa elənməsi ilə Allah onların günahların pozur və yerinə savab əməllər yazar. Ve kanallahu gafuran rahima. Ve Allah da bilir yüz kimi daimen hem bağışlayandı hem mehribandı. Allah'ın hiç kimden şahsi gerezliği yoktu. İnsan gerek bu tekebbür atından, tüğyan atından gerek yere düşe, secdeye düşe ve cemiyeti de bu yolda para. Fərdi ve ictimai nöqteyi nəzərdən cəmiyyətin təşkil olunması, İslam məmləkətinin təşkil olunması da bu yolda gərək qərar tuta. Furqan surəsinin 70-ci ayəsi. Belə insanlar, belə möminlər daimussalatdırlar. Belə insanlar Allah dərgahında daimən ibadətdədirlər. Mübarizə, müqavimət yolunda olan insanlar daimussalatdırlar. Əla səlatihim daimun ki Quran-ı Kerimdə və hədisdə ayələr var və hədis var ki onlar daimən öz ibadətlərin və itaətlərin yerinə yetirirlər. Təfəkkürləri də Allahın qoyduğu yolda olan təfəkkürdür. Allahın əmrlərinin necə cəmiyyətdə icra olunması. Nəinki gələsən deyəsən mən pozitiv sekularizmi qəbul edirəm. Yəni, mən zalimin hakimiyyətini qəbul edirəm. Çünki o mənim vəzifə verir mənə, Allahın qoyduğu qanunu tətil edirəm. Eybi yoxdur, o kimlər zindana düşür? Hacı Möhsünlər düşsün zindana, Hacı Talihlər düşsün zindana, Hacı Sərdarlar düşsün zindana, Hacı Abgüllər düşsün zindana, şəhidlər verilsin. Biz də mömin üç, alim tərəf üç İslamın qanunu tətil olunsun, amma bunların da hakimiyyətini də tərifləyir üç. Bunlar bizə sərf eləyir hələ. Bundan bədbəxt fikir, bundan bədbəxt ideologiya, bundan bədbəxt müsəlman, alim, qeyri-alim bəşər aləmində yoxdur. İnsan gəlsin, içərsin, qəlbin açsın, versin şeytanın ixtiyarında. Nə ağlından istifadə eləsin, nə elmindən istifadə eləsin. İradə də gəlir, nəyə çıxır? Belə insanların iradəsi gəlir, əslində Allahın eşqinin əvəzinə, fədakarlıq əvəzinə, Allaha bəndəçilik və Allahın yaratdığılarına olan eşq, məhəbbət, ahirət aləminə, eşq, məhəbbət əvəzinə bu cür insanların nəfsi iradəsi bağlanır hara? Şəhvətə bağlanır özünün qəzəbinə, bağlanır özünün şəxsi mənafisinə, şəxsi təkəbbürünə və ağıl, elm, mərifət də hamısı əsiri sərcərdan olur bu yolda qəzəbin, şəhvətin və mənafinin yolunda ona xidmət eləməyə. Allah yaddan çıxır, yəni şeytana xidmət eləməyə. Amma insani alim, amil, mümin ki o bildiyi marifə istəsə əməl eləsin, mübarizə aparsın və müqavimətdə olsun, o heç vaxt nə elmin, nə ağlın, nə mərifətin, nə bildiklərin şeytanın əsarətində qərar verməz. Yəni qəzəbinə, şəhvətinə tabi eləməz. Əksinə onda eşq,
eşki ilahi, mehabbeti ilahi, fedakarlık, mübarize, mukavemet fakat ve fakat Allah'a olan eşkinin yolundadır. Allah'ın buyruğu esasındadır. Burada tevekkül, eşk, tevekkül, tevessül, teberrüc. Belə olandan sonra insan artık belə deyək, batinində fatihdir. Batinində qələbə çalıb bütün bu hissiyatlarına. Şəhvətə, qəzəbə, şəxsi mənafiyə, şəxsi prinsiplərinə, həvai nəfsə batinində qələbə çaldığına görə artıq o batinindən arxayındır. Batinindən mübarizə mərhələyi fəthinə yetib, zəfər tapıb. Amma müharibə harada gedir? Müharibə gedir xaricdə. Kiçik müharibədə. Xarici düşmənlərlə gedir. Zalimlərlə mübarizə aparır. Zülümlə, zülümkarlıqla, fitnə fəsadla. Və ona görə də Qur'an-ı Kerimdə mən bəhsimizin sonunda bu mövzuda bir ayə var. Ə'raf surəsinin 201-ci ayəsində olar ki, əlbəttə bu şəxs bu cür insanların ən kamili məsumlardır. Peyğəmbər və Həzrəti Məsumin əleyhissalam, Ənbiya, Ovliya, onlar batində fatih olduqlarına görə şeytan onların batindən nüfuz eləyə bilmir. Xaricdən zalimlar şeytan sifətində gəlirlər Peyğəmbəri imama qarşı və onunla bir yerdə İslam'a qarşı mübarizə aparırlar. Və imamlarımız xaricdə daimən mübarizə aparır. Zalimlarla, zülümlə, zülümkarlıqla. Onlar batində artıq fatihdirlər. Əsl mümin də bu cür olmalıdır. Bu səmtidə getməlidir. Və Ə'raf surəsində olan ayə ki buyurur, Əuzu billahi minəşşeytanirracim, İza məssəhum taifun minəşşeytan fətəvəkkəru fəizahum mubsirun. Buyurur, elə ki müminlərə, yəni batinində artıq fatih olmuş, zəfər çalmış, iradəsin ilahi eşq, ilahi məhəbbət, Allah'a təvəkkül, Əhl-i Beytə təvəssül və təbərrüc və ilahi qanunların ən mühüm prinsipi olan möminlərə elə ki, şeytan bir vəsvəsə elədi, onlara bir şeytani yol qoydu qabaqlarına, təvəkkəru. Onlar tez başa düşürlər. Niyə görə? Çünki içəridə tərəzi təmizdir. İçəri Allahın eşqi ilə döyünür. Fəizahum mubsirun. Və həmin anda da Allah Təbarik və Teala'nın lütfi mərhəmətindən bu cür insanların bəsirət gözü açılır. Bunu ki, elə ki şeytan belə nəfsin pak eləyən və vücudun Allah Təbarik və Teala'nın eşqində onun yolladığı Quran, kitab, Əhl-i Beyt məktəbinin mübarizə meydanında vilayət-i fəqihin zamanənin İmamənin naibinin bayrağının altında qərar verən bu mübarizə xətti dünyanın hər yerində istənilən formada öz şəraitinə uyğun gedirsə, o eşq o cür döyünürsə, gün o cür keçirsə, şeytan proqramları, zalimlar, millətpərəstlər, faşizm, şovinizm, müxtəlif fitnə-fəsad proqramları onlara tərəf gələndə, onlara toxunanda onlar tez batindən ayrılır, bilir həq kimdir, bilir batin kimdir. Niyə görə? Çünki içəridə göz bəsirət, kontrol, nəzarət var, fəizahum mubsirun, bəsirətli olurlar onlar şeytanın müqabilində. Və hər kəs şeytanın müqabilində bəsirətli olsa, Allah Təbarik və Teala'nın eşqi, onun nuru, onun mərhəməti daimən insanı ən uca fət olunmuş qalalarda qərar verəcək və heç vaxt ona şeytan və şeytan sifətlər qalib gələ bilməyəcək. Xalq da əgər bu yolda addımlasa, o cür alimlərin arxasında dayanıb onlara kömək eləsə və onlarla bir yerdə olsa, xalq da nicat tapacaq və Allahın məxsus mərhəmətindən istifadə eləyəcək. Allaha and verirəm, İzzət-i Cəlalı xatirinə bizi bu yolun xalis gedənlərindən və feyzi satanlarından qərar versin. Vəssalamu aleykum
ve rahmetullahi ve berekatuhu.